Salam dəyərli izləyicilərimiz. Bu gün sizlərə Masazır qəsəbəsində dayanacaqdan 50 metr məsafədə 2 mərtəbəli, 4 otaqlı, cəmi 58 min manata təklif olunan həyət evi təqdim edirəm. Evimizdə, yəni hal-hazırda yaşayış var, qazı, suyu, işığı daimidir, sənədi bələdiyyədir. Buyurub daha yaxından tanış olaq. Evimizin fasad görüntüsü birinci mərtəbə ilə ikinci mərtəbənin girişi gördüyünüz kimi ayrıdır. Birinci mərtəbədə girişdə belə bir geniş qonaq otağı nəzərdə tutulub. Burada mətbəxi, mətbəx mebeli quraşdırılıb. Sanitar qovşağı, aksesuarlar quraşdırılıb, hazırdır. Burada isə belə bir yataq otağı nəzərdə tutulub. İkinci mərtəbənin dəhlizi ikinci mərtəbədə yerləşir. Qonaq otağı və yataq otağı. Gördüyünüz kimi geniş qonaq otağı var. Evimiz 58 min manata təklif olunur. Sənədi bələdiyyədir. Qiymətdə razılıq olacaq. Burada isə yerləşir geniş yataq otağı.